Ukraynanın işğal olunmuş ərazilərinin reinteqrasiyası üzrə naziri Aleksey Reznikov tanınmamış Luqansk və Donetsk xalq respublikalarında koronavirusdan ölüm hallarının dünyada ən yüksək olduğunu bəyan edib. Onun sözlərinə görə Donetsk ərazisində yerləşən COVID-19 pandemiyasından xəstələnənlərin 8,6%-i, Luqanskda isə 8,7%-i vəfat edib ki, bu da Ukraynadakı orta göstəricidən 4 dəfə yüksəkdir. Bununla əlaqədar o Rusiyanı əhalini təcili tibbi yardımdan qəsdən təcrid etməyə də ittiham edib. Bunu tibbi soyqırım adlandırmaq olar. Bu mübaliğəsiz girovların təcrid edilməsi və ələ keçirilməsidir deyə Reznikov bildirib. Rusiya yanvarın sonundan Donbasda Sputnik V vaksinini tədarük etməyə başlayıb. Regionda immunlaşdırma kampaniyası fevralın 1-də başlayıb. İlk vaksin tibbi və sosial işçilər eləcə də güc strukturlarının əməkdaşlarına vurulub.